Akşamınız hayır olsun istekli tamaşaçılar. Talih Yolları proqramı yeniden sizin görüşünüzə gəlib. Maraqlı söhbətlər, şirin xatirələrlə. Bizim bugünkü qonağımız hamımızın sevimlisi. Minlərlə, milyonlarla tamaşaçıların qəlbində öz sevgisini yaşadan Respublikanın xalq artisti, məşhur gülüs ustası Hacı Baba Bağırovdur. Hacı Baba müəllim, xoş gəlmişsiniz bizim verilişimizə. Sağ olun, xoş gününüz olsun. Necəsiz? Şükür Allah, ayaq tutub gezir gələk. Min şükür, min şükür. Allah sizi səhnəmizdən əsk eləməsin. Həmişə sizi bax belə gümrah, ondan sonra can sağlığı ilə belə deyib gülən görək sizi. Çox sağ olun, gümrahlıq hələ var. Min şükür. Can sağlığı da hələri var da, şey Allahın əlində. Bəli, bəli, bəli. Hacıban müəllim, mən inanıram ki, sizinlə bugünkü söhbətimiz çox səmimi olacaq. Çünki sizi Azərbaycanda balacadan böyüyə qədər hamı sevir. Bir sənətkar kimi siz hamının qəlbində artıq öz yerinizi tutmuşsunuz. Mən də xalqımı çox sevirəm. Bizi ucaldan xalq, bizi yaşadan xalqdır, bizi... Yaşadan xalqın məhəbbətidir, istəyidir. Onların bir səhnəyə çıxanda alqışlarıdır. Küçədə gedəndə, bir yanda görəndə onların o isti münasibəti, o məhəbbəti inanın bizi yaşadır. Bəli, bəli. Onda başlayıq suallarımıza. Buyur. Hacı Baba müəllim, talih yolu sizin üçün nə deməkdir? Of, mənim talih yolum çox müsibətli olub. Yəni, bilirsən, gətirməyib, o deyərlər həyatda, həm ki, gətirməyib. Bax, elə bir hal olub məndə, yəni, ailə tərəfdən. Yəni, mənə qarşı təmiz olmayıblər, mənə qarşı istiqanlı olmayıblər. Anladıblar məni. Mən onları elə öz... Yaddaşımdan da, deyim, o tərcüməyə halımdan da silib atmışam onlar. Tamam, tamam atmışam. Çünki mən onlar çox əziyyət veriblər, çox incidiblər məni. Amma bu 5 ildə mən gözəl ailə qurmuşam. Yəni, yaşımın bir çal vaxtına da düşsə. Məhəbbət yaşa baxmır. Qətiyyən. Yəni, yoldaşım məndən yarba-yarı cavandı. Yarba-yarı cavandı. O hərdən deyir ki, 38 yaş, deyirəm ki, 38-dür. 2 yaş çoxaltma məni. 36 yaş fərqimiz var bizim aramızda yəni. Bax, məni bugün belə şux saxlayan, yəni o təravətdə saxlayan, Mənim yoldaşım Arzudur. Mən onu çox istəyirəm. Yəni, o məni başa düşür, bilir, bir sənətkar kimi başa düşür. Mənim halıma qalır, mənim dərdimə qalır. Mən, məsələn, bir yana çıxanda, yəni, görürsünüz, tamaşalar olur. Qastrollara gedirsiniz, bəli. Başqa bölgələrə gedirəm. 100 dəfə zəng eləyər yola. 100 dəfə zəng edib, alımı xəbər bilər, alımı soruşar. Kontrol almaqdan əldən düşmüşəm ona. Bəli. O da istəkdən əmələ gəlir. Hə, istəkdən əmələ gəlir bunlar. Hamısı, məsələn, burada da, Bakıda da olanda, işə, neçə dəfə zəng edir, neyindirsən, nətərsən. Bilirsən, bunlar adamı təbii ki, ruhlandırır. Yaşadır, ruhlandırır. Yaşamaq istəyirsən, yaşamaq istəyirsən. Bir də ki, mənim... 8 ayımından öncədən olan qızım balaca köylə. 8 aylıqdır hələ. Allah saxlasın. 8-də 8 ay tamam oldu. Allah saxlasın. Bir də odur mənə saxlayan, onun istəyidir onu. Mən görəndə, bir gün, iki gün görməyəndə bir dəyər oluram. O qədər, məsələn, şirin uşaqdır, o qədər özünü istədən uşaqdır, filandır belə. Yəni, ailəni saxlayan budur. Ailə belə olmalıdır. Mən belə istəmişəm, həmmiş istəmişəm, amma
O deyir, mənim qarşıma sən nacinslər olub da, nətər eləyəsən, amma yenə heç bir... Hacman bəlim, Arzu xanım dediniz də, həyat yoldaşınız. Arzu xanımla necə tanış olmuşsunuz? Mən deyim, Arzu mənə tanıyırdı Arzu xanım. Sizi təbii ki, hamı tanıyırdı. Mənim vəziyyətimi görən mənim yaxın, yəni qadın yoldaşlarımdan var, bir yerdə işləyirik, uzun illərdir bir yerdə çalışırıq, Lütfiyə xanım. Yəqin ki, tanıyırsınız. Gözəl aktrisiniz, bəli. Çox yaxınız, yəni biz keçmişdə də bir məhəllədə böyümüşük, bir məhəllədə atalarımız dost olublar. Mənim belə vəziyyətimi gördülər, nəsə o yaxınlaşdı ki, biz belə-belə bir qadın var, gəl, tanış olun, filan olun. Mən gözüm böyük məmuniyyətlə. Mən bilirdim ki, Lütfiyə xanım mənə, məsələn, pis insanla tanış eləməz, pisliyini istəməz, yəni biz... Neçə illərdə bir yerdə işləyirik, çörək yemişik, çörək kesmişik. Bax, belə tanış olduq, gəldi, mənim çox xoşuma gəldi. Çox mehriban, çox dilli dilavər. Yəni, iş bilən, baxmayaraq, yaşlı cavandı. Amma, belə bilirsiniz, o ekonomik tərəfdən hər şeyi yaxşı bilir. Evin, məsələn, bir gün təmirini eləyə, mən çəkilib yanaram, mən elə şeylərdən başlıqçı var. Mənim ki, sənət aləmidir. Bəli. O, bax, elə şeylərlə məşğul olsun. Yaş fərqi sizi qorxuzmadı ki, Hacıbam müəllim? Bilirsən, əvvəl bir az qorxdum. Çünki özümə baxdım, cavan, şux, dilli dilavər. Bir az, yəni, yaxından laf tanış olandan sonra, bir neçə dəfə durub oturandan sonra, söhbətdən sonra, gördüm, yox, bu... Bu tamam başqa insandır. Ona görə də evləndik, ailəsi də, yəni, mənim qaynanam Şöylə xanım. Deməli, qaynananızın adını qoymuşsunuz uşaqa. Bəli, qaynanamın mən əhd eləmişdim, qızım olsun, adını qoyum Şöylə. Bax, yaxşı. Mən qız uşağını çox sevirəm. Şöylə xanımı yaxın o ayın əsrazatda çox görmüşsünüz, yaxşı xoray pişirmələri var onun. Bəli, aşbazdır. Ay, sağ olun. Belə çox mehribanıq, çox belə, olar mənim, nətər deyim, belə bir böyük kömü həmək hürmətimi saxlayırlar, xətimi saxlayırlar. Sözüm, məsələn, mən, bir sözüm iki olmur öydə, bu böyük şeydir mənim üçün. Bəli, bəli. Mən o qədər də, məsələn, zalim adam döyləm, yəni elə şeylərlə mənim aram yoxdur. Bəli. Lab, incisəm də mən üzə vurmaram, keçib öz otağım var, keçib oturaram. Fikirə gedərəm bir heç, sonra hər şey soğuyur. Şükür olsun Allaha, çox şükür olsun. İndiki talimdən mən... Razısınız. Çox razıyam. Min şükür. Çox razıyam. Keç olmasa, ömrün axırı deyək də, yəni indi daha bu, indi bir 10 il, 15 il. Belə deyəndə yoldaşım acıq yəri, sən 96 il yaşayacaqsən, başı deyib ki, 96 il. Amma mən sənə bir şey deyim, mənim ana tərəfim Qarabağdandır, Şuşadandır, atam Bakılıdır, Halis, Maşlağadandırlar, anam Qarabağlıdır, Cabrayıldan. Ana nəslim çox uzun yaşayandır, mənim anam sad yaşayır. 93 yaşı var. Allah can sağlığı versin ona. Sona xanım, Kuliyeva, bu bilirsiniz, ömrü boyu vəzifədə olub bu arada, kadın. Ömrü boyu. Mənə çoxu niyə lənkaranını bilir? Elə bilirlər, mən lənkaranıyam, mən bunlara deyəm, ay qardaş, mən lənkaranını döyləməyik. Anam orada işləyib. Anam orada şəhər soveti olub, spolkomun sədri olub. Sonra laf axır-axırda, demək, kamuxoz olub. Qocaldan da əldən... Daha işçi şey, gəldi qocalar evin müdür oldu, sonra da biz onu gətirdik, gəldik Bakıya. Yəni o yaşayır, hələ yaşayır, Allah canına sağlığı versin, hələ yaşasın. Min şükür Allah'ım, bəli. Məsələn, əmsi oğlu vardı, Allah verdi bəy, 97 yaşında rəhmədə getdi. Amma çox qovraq, çox möhkəm, o bəylik qüruru, yəni o bəy nəslindən dolar. Onda qalır dəli o. Bəli, bəli. Troika kostüm, para papa, mən bir can Cabrayla getdim, qastrola. Orada məni apardılar, bu, məli anam olan kəndə, minbaşlı deyirlər, Cabrayla, ora.
Orada mən o Allah verdi bəylə, Allah rəhmət eləsin, tanış oldum. Yəni, belə deyəndə, yoldaşım deyir ki, sən çox yaşayacaqsın, çünki anın çox yaşayacaqsın. Allah qoysa, bəli. Hacıman, mənim şirələrlə aranız necədir? Nə ilə? Şirələrlə aranız necədir? Mən şirə böyük məmuniyyətlə xoşlayıram, öydə də xoşlayırlar, yəni daim bizdə bu olur. Əziz tamaşaçılar, Nuş firmasının... Bunlardır, deyəsən. Bəli, bəli. Nuş firmasının sponsorluğu ilə Taliyyə Yolları proqramına baxırsınız. Çox yaşaydı, çox yaşaydı. Nuş olsun, nuş olsun. Yəqin ki, sizi tamaşaçılar artıq burada görəndə çox sevindilər. Sizin indiki həyatınızla maraqlanırlar. Çünki sizi həddindən artıq çox sevirlər tamaşaçılar və siz xalqın aktyorusunuz. Onlar da sizin həyatınızla yaxından tanış olmaq istəyirlər. Çünki siz həmişə xalqla səmimi olmuşsunuz. İndi də sizdən xalq səmimi cavablar gözləyirlər. Mən gizlətməyi sevmirəm. Mən gizlətsəm də bu haradansa bir yer tapıb çıxacaq, bilinəcək. Bu gizlətməyi nə mənası? Bu həyatdır. Həyatda hər şey ola bilər. Mən 72 il həyatda yaşayıram. Yəni bu 72 ildə mənə başıma çox işlər gələ bilər. Bəli, hamının başına iş gələ bilər. Mən bir yaxud ki, həyatımı dedim. Yəni, onlar o qədər iyrənc insanlardır ki, onları mən yada salmazsam. Onlar mənə çox bəlalar verdilər, çox zülümlər verdilər. Yəni, bir dəqiqənin içində hər şeyim əlimdən getdi. Evim, bağım, hər bir şey. Hazmın mənim, səbəbi nədir bunların? Səbəbi nacinslik, yəni haqqı, ədaləti tapdalamaq, insanın haqqını bilməmək. Mən çox köməklilər eləmişdim ona vaxtında, hər bir şeydə. Dağ olmuşdum arxasında. Amma o kiminəsə qoşuldu, kiməsə neynədi. Hər şeyi qoydu banka, pulunu aldı, özü çıxdı, getdi. Bəli, çıxdı, getdi. Keçmiş olsun. Amma mən yenə həmin adamam. Bəli. Allaha çox şükür olsun. Min şükür. Mən həmişə, yəni Allaha inanan adam olmuşam. Həmişə. İndi də bax, indinin özündə də qızımın hər ayında, ayı tamam olanda mən ziyarətə gedirəm. Bir mövcum ağağın ziyarətinə gedirəm. Çünki mən gedib o ziyarətdən istəmişdim uşağı, əhd eləmişdim. Onlar da mənə o uşağı verdirəm. Mənə öyüdə deyirlər ki, bu çox belə bitər uşaqdır, belə çox qəhbələdir. Qeyri-adi uşaqdır. Deyirəm bir şeyə başa, çünki bu Allahın payıdır, bu mömin uşaqdır. Mənim yaşımın bu dövrəsində, bu vaxtında bu uşaq mənim taliyyin qismətidir. Allah bərk əlindən versin, Hacıbabı müəllim. Bu uşağa qulluq eləyin, bu mömin uşaq. Allah saxlasın onu. Hacıbabı müəllim, gəlin sizin ifanızda bir gözəl mahnıya qulaq asaq, yenidən söhbətimizi davam edirək. Böyük məmuniyyətlə, yəni bu mahnı Mətanət Dadaşovanın, bizim gözəl bəstəkarımız Mətanət Dadaşova, sözləri də baba vəzir oğlunundur. Mən də bunu itaf eləmişəm, öz balaca qızıma. Yoldaşıma. Allah saxlasın, Allah saxlasın. Buyurun. Yarıya bölünmüş
alma kimi. Yürüzü mənəm sən, yürüzü sən sən. Yarıya bölünmüş alma kimi. Yürüzü mənəm sən, yürüzü sən sən. Səsini eşidək yağan yağışın. Hər ötən baharın, hər gələn qışın. Dünyaya boylanan bircə baxışın. Bir gözü mənəm sən, bir gözü sənsən. Səsini eşidək yağan yağışın. Hər ötən baharın, hər gələn qışın. Dünyaya boylanan bircə baxışın. Bir gözüm mənəm sən, bir gözü sənsən. Bir gözü mənəm sən, bir gözü sənsən. Vüsal bir adı, şirindir acıdır, sevginin dadı. Hesret bir adıdır, vüsal bir adı. Mehabbet özü bir, bütün dünyadır. Gecesi menemse, gündüzü sensen. Mehabbet özü bir, bütün dünyadır. Gecesi mənəm sən, gündüzü sənsən. Səsini eşidək yalan yağışın. Hər ötən baharın, hər gələn qışın. Dünyaya boylanan bircə baxışın. Bir gözü mənəm sən, bir gözü sənsən. Səsini eşidək yalan yağışın. Hər ötən baharına, hər gələn qışın. Dünyaya boylanan bircə baxışın. Bir gözü mənəm sən, bir gözü sənsən. Bir gözü mənəm səyar, bir gözü sənsən. Sizin öz uşaqlığınızdan danışaq. Harda anadan olmuşsunuz? Mən Bakıda anadan olmuşam. Ya dediyim kimi atam mənim Bakılıdır xaliyiz. Qabaq, ora deyirlər Proletarski. İndi deyirlər Vedadi küçəsi. Vedadi Paluxinin keçişməsində yuxarı tərəfində mən olurdum, aşağı tərəfində rəhmətli Rüfət Əhmədzadə. Allah rəhmət eləsin. Bizim gözəl satirikimiz. Bəli, bəli. Mən gənclik uşaqlı dostum, yəni. Orada da Paluxinin tinində 29 nömrəli məktəb var idi. Biz oraya gedirdik dərsə. Bir sınıfda Rüfətlə bir partada otururduq. Sonra müharibə illəri, 41-45-ci müharibə illəri. Çox çətinlik çəkdim. Atam müharibəyə getdi. Anamla atam elə mən bir 6 yaşım olanda ayrılmışdılar. Mən nənəm böyütdü. Atamın anası. O böyütdü məni. Allah ona
Yani gani rahmet eylesin. Min rahmet. Onun hakkını itirebilmem hiç vakit. Hiç bir vakit itirebilmem onun hakkını. Çünkü o muharebenin çetin vaktlerinde bir kömek olmadan atam muharebede anam yanında ayrılıp gitmiştiler, başka hayat kurmuştu. Biz ikimiz, bu koca arvat beni böğürtü, beni sakladı. Yani bütün o pis əməllərdən çekindirdi beni, koymadı ben mesela. O kadar beni beslədi, o kadar istedi ki indi olmasın. Ben onun himayəsində böyüdüm. Çörek tapırdıq, tapmırdıq. Biz de görürdün ki kartof qabığı onu qorub şey eləyirdi ki biz aç qalmayaq. Bircə sonra bibim mənim atamın bacısı rəhmətlik o vaxt Janov rayonuydu. Orada baş həkim işləyirdi. O bizə kömək eləyirdi hərdən biz belə. O belə bu mənim həyatım. Sonra atam qayıtdı, gəldi müharibədən. İki ayaqları da pəncədən, yəni buradan belə kesilmişdi. Geldi burada sonra, atam rəhməti çox zirək kişiydi. Allah rəhmət. Çox pul qazanan kişiydi. Sonra işlədi yavaş yavaş, iki tutuq o da, Başladıq yaşı dolanmağa, evləndi, ondan da iki evladı oldu. Yani mən artıq biraz şey eləmədim artıq, yani öz anam yox idi deyə, ana navazişi görə bilmirdim. Tez erkən evləndim birinci dəfə mən, 19 yaşında. Aha. O da bizim millətdən də öldü. Aha. O da belə ev, nə deyim, təsadüfü olan bir şeydi. Yeni ildə belə şənlikdə. Cavanlıq səhəfi. Hə, cavanlıq şeydi. Amma ondan böyük bir oğlum var. Maşallah. Hə, 50 yaşında. Aha. Rusiyada yaşayır. Aha. O elə şeylikdən, yəni cavanlığından getdi hərbi məktəbə, oxudu, qutardı. Sonra Germaniyada qulluq eləyirdi o vaxt, demokratik Germaniyada. Ha, sonra ki bunlar birləşəndən sonra da bunlar istifa etdi, polkovnik idi özü. Azman bəy, hiç görüşürsünüz mü? Bəli. Görüşürsünüz mü onu ilə? Gəlir hər yay, aha, hər yay gəlir. O, mən məsələn buradan dururum, o gəlsin otursun, elə bir cəs mənə. Ha, istəxalın. Bütün bədən quruluşu, yəni saçının quruluşu, ürəyi... Adı nədir? Adı Ələskərdir. Ələskər. Amma orada Saka deyirlər onu. Deyirəm, sənin adın var axı. Orada işləyir, yaxşıdır işi zadı, şükür olsun Allaha. Mən onu istəyirəm, o da gəlsin Bakıya, Bakıda yaşasın. Bəli. Yəni yanımda olsun, gözüm üstündə olsun. Görək. Onda nəvələriniz də var da, Hacı Baba müəllim. Var idi nəvəm, var idi, o rəhmətə getdi. Cavan qız idi. Həmən o, həmən onun qızı idi. Ələskərin qızı. Ha, Ələskərin. Təsadüfi o şeydən, diskotekadan çıxan momentdə kiməsə güllə atarlar, gəlib buna deyər. Ay. Təsadüfi olan bir şey. 21 yaşında. Hı hı. Ha, belə. Bu, bax, belə mənim həyatımdır. Sonra da mən uzun illər biz Azərbaycandan ayrıldım, Rusiyada oldum. Buraya qayıtdım, gəldim, Gəncə teatrında işlədim. Gəncə teatrında, amma qutarandan sonra studiyanı. O vaxt studiya vardı mənim vaxtımda, universitet zat yox idi. Bəli. Üç illik aktor məktəbi idi, bu dram teatrı, milli dram teatrının nəzdində. Oradan qutarandan sonra biraz rəngkaramda işlədim, sonra oradan Rusiyaya getdim. Buraya gəldim, Gəncə teatrında işlədim. Gəncə teatrından o vaxt, Allah rəhmət etsin, Süleyman Ələskərov Gəncəyə gəlmiş, qastrola. Məni görüb oradan dəvət elədilər Musiqili Komediya teatrına. 62-ci ildən mən bu teatr deyəm. Arada bir küsüm getdim, Tənqi Təbliğ teatrı yaratdım. Sonra bizim ulu öndərimiz Heydər Əliyev cənablar, Allah ona rəhmət etsin. Allah rəhmət etsin. Onun böyük haqqı var mənim boynumda, çox. Mənim bütün yaradıcılığım onu ilə bağlıdır, bütün. Nə almışamsa, onun qolu ilə almışam. Fəxri ad, orden, hər bir şey. Sonra göstəriş vermişdi ki, Azbaba getməlidir. Muskomediya. Çağırdılar, dedilər, mən də getdim, qabul elədim. Şükür olsun Allaha, bir az çox bərbat vəziyyətdə idi mən qabul eləyəndə.
Şimdi yavaş yavaş düzelir, stabilleşip, kolektif düzelir. Potansiyel kuvve var. Yani düğün anda bir tamaşanı biz imkanı yani ne var ya da maddi imkan olsa oynayabiliriz. Yani. Anda bir bak, klasik anı mesela. Ama böyle, bu benim hayatım. Onları da dedim, şu zaman hiç onların adını çekmek istemiyorum. Ama yani bir sirke daha da tünde olur, öz kabını çatlarız. Ben hiç ne olmadı, ben indiki hayatıma, indiki hayat yoldaşıma, kaynanama çok minnettarım, çok razıyım. Yani. Doğrudan. Bilirsiniz, şey, senet adamı, senetkar, uşak gün bir şeydir. Öyle bir ki, 7 aylık... Gelbi köbreği olur. Ay sağ ol. Ben. O senetkarla başka cür reftar elemeyi olmaz. Oyla geri biraz mülayim reftar eleyesen, neyin yesen. Onun gelbi tamam başladı. Senetkarın gelbi tamam başladı. Düz diye aramızda hepsi var, fakıllık var, intriga var birbirine falan. Ama bunlar olmamalıdır. Vallahi olmamalıdır. Herenin özünün tamaşatısı var. Böyle. Ben bugün diyebilmem ki, benim tamaşam, tamaşaçım gelip Siyavuş'a bakır. Ya Siyavuş gelip mene bakır, ya ne ne. Yani. Olmaz, biz geriye indi bak, o Pakalenya'dan bir iki nefer kalmışız. Yani. Çok kalmayıp. Siyavuş'tu, mene, vesselam, başka yoktu. Biz geriye birbirimizin kadirini bilek ve halk bilir. Hükümet de bizim kadirimizi bilsin. Yani. Çünkü biz senette işimizi görmüşük, sözümüzü demişik, gene de deyirik. Ama bizden gelen o gençler görmelidirler, bizde olan hürmeti görmelidirler. Ki o senete aşık olmalıdır. Yani kıymet versinler, sevsinler. Esas mesele olsun. Azman Bey, hiç darıxırsız mı o günler için? Nesibe Hanım Zeynalova, Lütfeli Abdullayev, Bəşir Səfəroğlu. Ben Bəşir Səfəroğlu ile, indi olmasın, dost olmuşam. Möhkəm dost olmuşuq. Yani ben tiyatra gələndə 62-ci ildə Bəşir artıq Bəşirdir. Bəli. Dostluğa başladıq, dostluq elədim mənimlə. Bilmədiyim şeyləri öyrəndim. Həmçində Nəsibə xanımla. Nəsibə xanımla bir bacı qardaş kimi, bilirsiniz belə biz. Yani çox tamaşalarda mən Nəsibə xanımla tərəf müqabil edirəm. Həmişə. Rayonlara gedəndə bilirsən, bir ana kimi, bir bacı kimi, bir böyülü eləyirdi, göstərirdi. Yani, yani himayeli yerirdi yani. Bəşirlə yani bizim öyle bir yatandan yatana ayrılırdı birbirimizden. Hem bir şey gelirdi, Perma Eski, Kuşu Gaziyev, o yandan geldi, ben onda Ezbeyoğlu'da olurdum. Orada görüşürdük, gelirdi Muska Medya. Yine de oradan çıkırdı, gece gece, eğer bugün 10 tamaşası vardı. Ben oynamırdım, ben mütlak geldim tamaşaya. Otururdum, bakırdım, öğrenirdim. Azman Bey, bəs indi elə dostluq var mı? O cür dostluq var mı vallahi, indiki vaxt? Nə deyim? Sənət aləmində mən onu hiss eləmirəm. Yox. Mən dostluq eləyirəm, Avvaxamdan. Dostluq, bacı qardaşıq. Bizim teatrda düz müqavilə iləndir. Çünki onun öz teatrı var da, Bəşir teatrı. Bəli. Ama ona bakmayarak, yani biz... Yani atasının dostu olmuş ama onun bəli. İhtiyarı yoktu mənimle dostu eləmədi. Bəli, bəli. Ümumiyyətlə, hayatta dostunuz var mı? Var. Yaxın dostunuz. Var, mənim dostlarım var. Bizim sahədə yox. Qırağda var. Yaxşı dostlarım var. Var. Az da olsa var. Çünkü indi dost takmak çok çətindir. Çok çətindir. Ama mənim var. Vəzifədə olanlar da var. Elə də var, yaxşı dostlar, ki ağzına ki, ürəyi aça bilərsən, ürəyi deyə bilərsən. Teatrda da var, mənim dostum. Azman Məlim, elə on... Elxan Ocağov, mənim mavi. Bəli, bəli. 17 ildir mənimlə, tənqi təmin teatrına işte. Bu şey biz, o müdür mavinli yox, dostluğa çevirdik bu yani. Mən bugün teatrdan gedəndə, arxayınam ki, Elxan oradadır, Elxan hər şeyi tarazlayıcı, hər şeyi qaydasına salıcı. Onu düz deyirlər. Dost ya bir olar, ya iki. Ha. Bəli. Az olsun, təmiz olsun. Az olsun, təmiz olsun. Bəli. Təmiz olsun. Bəli. Sən sabah gedir. Mən məsələn elə
vaxtım olub, elə dəqiqələrim olub ki, mən gedib o dostuma demişəm dərdimi, o mənə kömək eləyib. Əsl dost elə olmalı. Əsl dost elə olmalı, o mənə kömək eləyib. Yaxşı dostların köməyi ilə dörd otaq almışam, artıq köçmüşəm orada, yaxşı gedəm. Ne şükür, xeyri olsun. Hə, yəni qaynanam zat kömək elədi. Bəli, bəli. Aldılar o evi, mən çox etiraz elədim, çünki bir az sıxışdıra bilmirdim özümə yanıyım. Amma onlar elə insan deyildir, onlardır ki. Sağ olsunlar. Dedim ya, içmə, o elə uşağın adına olsun. Sağ olsunlar, ailədə ayrı seçkiliyi olmamalıdır. Ay sağ olun, bəli, ay sağ olun. Yox, bizdə şükür olsun Allaha, hələ ki bu neçə illərdə olmayıb, yenə də mənim. Bundan da sonra ala bilməz. Çünki yoldaşım özü də universiteti qutarır bu yaxında. İncə sənəti. Rejissorluqda, rejissorluqda. Dedim, mən daha artıq tamam pensiyaya gedəndə yab oturam. Allah eləməsin, elə siz lazımsınız. Rejissorluq çox həvəsi var, çox. Biz də bir saat o Anarın əsərini hazırlayırıq. Adamın adamı. Bəli. Onun bir əsəri vardı, adını değişmişik. Gör daivi, alfa ayvi. Aha. Yani ikinci rejissor kimi, indi oradakı biz. Təcrübə kimi, praktik. Deməli, Arzu xanıma işləməyə icazə verəcəksiniz siz, qoy işləsin. Mən əmrlə, mənim universitetlə müqaviləm var. Yəni, biz o gələn tələbələrə kömək eləməliyik. Çünki mən özüm də universitetlə dəstəyirəm. Oran dəstəyirəm. Mənim tələbələrim də gəlmə tiyatrda dəst keçirəm onlarla. Ona görə də Afa xanımı da tələbələri gəl orada keçir dərs. Bunu bu imkanı yaradıram mən tələbələr üçün. Bir var tədris teatrın, bir də var profesional səhniyə gəlib baxsınlar, alışsınlar, görsünlər. O başqa şeydir. Və ona görə də arzunu da bir praktikant kimi, yəni diplom işinə hazırlıq, kimi tamaşıq ikinci rejissor kimi təyin eləmişik işləyir. Lap yaxşı. Onda biz ailədən danışdıq. Bax, Hacı Baba müəllim üçün əsl ailə nə deməkdir? Əsl ailə necə olmalıdır? Əsl ailə, mən deyərdim, o bir əsl bir şey çıxmaz, mənim ailə. Mən bunu əsl ailə hesab edirəm. Yəni, ailədə belə olmalı, ailədə bir-birinə qayğı olmalıdır, bir-birini istəməlidirlər, bir-birini. Hətta arda-arda qısqanmalıdırlar. Bəli. Qısqanır da, o söz yox. Çoxmu qısqanır, Hacı Baba müəllim? Qısqanır da sözdür. Yəni, mən işə gedəndə, axşam tamaşamda, tamaşam olanda Arzu gəlir tamaşaya. Bütün tamaşalarında gəlir, iştirak edir. Məsələn, maşında gedəndə mən düz baxıram. Qırabıcağa baxmaq ixtiyarım yox. Qoyulsa da işitsin, bilsin yanımı ne. Baxmaq ixtiyarım yox, yəni baxmaq da istəmirəm. Mənim öz cavan yoldaşım var. Mən niyə baxmalıyam? Cavan mənə həsrə çəkir, mən kimi baxmalıyam. Allah razı olsun. Mənim yanında qızım olanda, yay vaxtı o kam, məndən bir ay sonra olur. Yəni, mən nırdıyam, o nırda. Sizin qoy tamaşaçılarımız da bilsin, Hacı Baba müəllim əkizlər bürcüdür. Deməli, qızınız xərçəng bürcüdür yəqin ki. İyunda siz olmuşsunuz, lığda da qızınız da olur. Lığda olur, lığda mən. Mən 12-sində, o 8-sində. Ay, sağ olun. Xərçəng bürcüdür. Olanda gəldim, yorğun, getdim ziyarətə gəldim. Eyvanzar kestirdim. Uzanmışdım, gördüm, Polad mərim zəng elədi. Təbrik edirəm, sən Maladoy papaşasın, yatmışsan, deyəm, yatmamışam, valla, dincəyərəm, yorulmuşam. Deyir, sən yaman rekord vurdun. Dedim, yox, söz vurmuşdunuz, mənə aldım əlinizdə. Belə bir zarafatımız oldu. Valla, nə deyim, hamıya mən belə bir gözəl alə. Amin. Arzulayardım. Amin. Hacı Baba müəllim, həyatda peşman olduğunuz vaxt olunmu? Çox. Çox. O keçmişlərdə çox peşmanlıq çəkmişəm. Çox. Həddindən artıq. Hətta o yerə gəlmişim ki, ümumiyyətlə Azərbaycandan başımı götürüm gedim. Elə anlarım olub mənim, elə dəqiqələrim olub mənim. Amma qurban olma Allah da haradasa mənə Belə, tormuzumu çəkdi, saxladı. Çünki adam
gelip o hette çatanda gözüne içine görükmüş. Hiçbir şey görükmüş gözüne. Ama gene de görüşürüz, gene ben kaldım. Onlar derbeder düştüler. Beli. Hamısı derbeder düştü. Aziz tamaşaçılar, siz Talih Yolları programına Nuş şirketinin sponsorluğuyla baxırsınız. Hacı Baba müəllim, siz teatrda bu vaxta kimi çox obrazlar oynamışsınız. Çox. Komik obrazlar oynamışsınız. Hamısı. Hacı Baba müəllim, komik obraz yaratmaq çətindir, yoxsa dramatik obraz? Çox çətindir komediya. Həm yazmaq çətindir, yazar üçün. Həm yaratmaq çətindir komediya. Dramatik rol elədir ki, oynayacaqsan, əsər yazılıb, əsərdə samballı sözlər varsa, nətər bu təsir edən sözlər varsa, bunu oynayacaqsan, sən yaradacaqsan. Əgər təbii ki, aktyorsan, yaxşı, talantlı aktyorsan, istedadlısan. Amma komediyanı çox çətindir yaratmaq. Bəli. Bəzi komediyanın başa düşmür, sol əlinə sağ qulağını qaçır, elə bilim oyuna güldürmək olar. Yox, o deyil, valla o deyil. Siz dramatik obraz yaratmaq istərdiniz mi? Mən aktyoram. O dram teatrının məktəbindən çıxmış adamam mən. Ola bilər. Bəli. Fatma Qədiri, xalq artısı vardır rəhmətli, mənim sənət müəlliməm olub. Əcdar Sultanov, Kazım Ziya, bunlar mənim səhnə danışıq müəllimim olurum. Yəni, mən müəllimlər görmüşəm, əməlli başlı müəllimlər görmüşəm. Hazvan müəllim, bəs bugünkü komediyadan siz razısınız mı? Bugünkü komediyalar belədir. Yazar yoxdur. Çox zəifdir. Çox zəif. Valla inan, elə əsərlər gətirirlər teatrına. Adam qalır belə, neyin əsəm, nətər eləsəm. Axı, mən teatrın rəhbəri kimi, mən tək qabul eləmirəm əsəri ki. Bədii şura var, bədii şurada 13 nəfər adam var. Onlar ses verirlər. Onlar da baxır, fikirləşir ki, yaxşı, biz bu əsəri qabul elədik, tutalım. Bu əsərin nə ömrü nə olacaq? Bir sezon, heç bir sezonu da çatmır çox vaxt. Bəs aktyorlardan necə, razısınız mı? Valla bizim teatrın aktyorları pişdirirlər, yaxşıdırlar. Gənclər var. Mənim özümün 3 tələbəm saat teatrda fəaliyyətdədir. Qutarıblar universiteti. Çox bacarıqlı gənclərdir, özlərini göstəriblər artıq. Yəni, tamaşalarda oynayıblar, bir neçə rol oynayıblar, qəşək, yaxşı. Özlərini göstəriblər. Orta nəsildəki var bizdə, Ramiz Məmmədovdur. Çingiz Əhmədovdur, Noruz Qartaldır. Bəli. Daxdır, bunlar hamısı pişmiş aktyorlardır. Bəli. Pişmiş aktyor. Amma bunu ilə yəni, sakitləşmək olmaz. Biz istəyirik gənclər, mən şəxsən, həmişə deyirəm gənclərə ki, sizə yaşıl ışıqdır bu teatrda. Nə qədər mən varam. Bəli. Mən sizə yaşıl ışıq verirəm. Amma siz də çalışmalısınız, vuruşmalısınız. Nətər deyə, öz üzərimizdə o qədər çalışmalısınız ki, yəni, bizdən sonra süz teatrı yaşatmalısınız. Bəli, ürəyinizdə hansı sözünüz qalıb ki, hələ tamaşaçılara deməmişsiniz? Valla, mən musiqili komediya teatrının aktyoru üçün Məşəd İbad obrazı ən şah əsərlərdən sayılır bu. Hüceyir Bey'in klasik bir böyük əsəri. Bəli. Yəni, ondan böyük əsər yoxdur musiqili komediyada. Bəli. Onu oynamışım iki quruluşda. Bundan yuxarı rol yoxdur muskomediyada ki, mən oynayam. Amma ümidim var ki, elə bir əsər gələcək, bir klasik olacaq ki, mən oynayam o əsərdə. Siz kinolarda da çox çəkilmişsiniz. Yox, bilirsən, kinoda mən az çəkilmişəm. Yəni, mən teatr həmişə üstünü tutmuşam. Niyə? Teatr tamaşaçı ilə canlı ünsiyyətdəsən sən. Bilirsən ki, neynirsən səhnədə, neynəm. Nə xoşuna gəldi, nə xoşuna gəlmədi. Amma kinoda mı bilmirsən bax. Bir, ikincisi ona görə də yox, bir 5-6 filmdə çəkilmişəm mən. Yəni, mənim ürəyimcə senari olmayıb. İstədiyim bir senari olmayıb ki, mən o filmdə çəkiləm. Hicran tamaşası yadınızdadır sizin. Bəli. Orada rəhmətli Nəsibə xanım, bəli, siz
Bir de Siyavuş Aslan. Siyavuş. O bir yeri var. Oturursunuz o stol arkasında. O Nesibe Hanım deyir ki, bəyi birinci geyindirmek lazımdır. Bax, həmin o sözler senaryoda var idi, yoxsa siz özünüzden əlavə etmişsiniz? Yox, o senaryoda var idi. Var idi senaryoda. İntihası o günü, çekiliş günü o kadar əlavə söz dedik biz ki. O da Nesibe Hanım'dan geldi rəhmətlikdən. Çünkü o dedi geri cevabını verəsən. Mən cevabını verdim. Siyavuş da geri kalan diyor, o da cevap verdi. Sonra biz özümüz bakanda ölüp geçmişiz gülmeyden. Biz neleri, orada bir yeri var, deyir ki, yardım elinizi bize uzatabilirsiniz Nesibe Hanım rahmetli diye. Ben diyorum uzatarım. Eşimini bir deyir, iki deyir. Yok, ben deyirəm ki, yardım elinizi bize uzatabilirsiniz. O da deyir uzatırım. Uzatırım. Elimi yok. Ya bu söz yadından çıkmıştı Nesibe'nin. Daha adam onu deyince Siyavuş'u tutup gülmeyi meğer tutup gülmeyi. Ay bacı, sen bu yardım elimizi bize uzatabilirsiniz mi? Aman elimi uzatabilirsiniz mi? Döşer kapıza döşer. Onu istemir, hep mal almak istemir bu adam. Onu döşer. Ha sağ ol be, yardım elimizi. Bize uzatabilirsiniz. Ha bu medeni dilde danışır, sen de meğer başa salmışsın. İçini kalın malların yanında. Özür dilerim misin nece giyinirdi? Şefi kardeş, entiğe kırmızı çorap var. Ah, sağ ol be. Belki alasan. Eşi yok, çorabı sonra halleleyelim, bir diyen görür. Yok. Bak. Sen bir diyen görür. Belki arba çok bir şey alacak işte. Yok, istemeyim. Mal almak istemeyim. Hadi bir. Hadi dur, başa sal de. Neyi başa salım be? İndi hayattı da. Dediler ki Hidran tamaşası bir de tezeden oynayın. Oynamazsın. Olmaz. Onu bizden sonra oynayabilir. Yani isteyebilir oynamağa. İki defa oynayabilir, sonra alınmayayım. Alınabilmez. Bu üçlük peçatını vurdu. Beli. Bizim o aktör dilinde diyecek. Beli. Peçatını vurdu. Bunu eylemiyorum. Bak. El Esker, El Eşveron, ne Vagif'in oynamak olar ki saat. Ne Otello'sun oynamak olar. Bunları ben görmüş ama. Oynamak olmaz. Allah Ta'ala kurban olduğum vermişti bütün muska medyada, milli dram tiyatrında. Böyle samballı adamda görün kimler vardı. Sidgi Ruhullah, Mirza Galiyev, El Esker, El Eşveron, Ejra Sultanov, Efkanlı, Merziye Hanım, Leyla Hanım. Hökümet Hanım, Barat Hanım. Hatman müəllim, çok sağ olun. Size öz dərin minnətdarlığımızı bildiririk. Allah sizi səhnəmizdən əsk eləməsin. Sizə can sağlığı versin. Siz hal-hazırda bizim karifi sənətkarımızsınız. Və musiqili komediyanı öz çiğinlərinizdə yaşadırsınız bu dəqiqə hal-hazırda. Sağ olun, minnətdaram. Bu verilişə dəvət elədiyinizə görə çok sağ olun. Sizin veriliş, kaşan verilişdir, bakılır bu veriliş. Ben izleyirəm əmməşə bu verilişi, yani evde olan da, tamaşam olmayan da. Şu bakıram, çok güzel veriliş, çok səmimi verilişdir. Yani səmimi söhbətdir burada. Sağ burada faş yoxdur. Bəli, səmimi, nə var səmimi? Ben ürəyimi açdım, danışdım. Bəli, bəli, səmimi. Bu səmimi söhbət. Elə bunun için de size öz minnətdarlığımızı bildirdik. Ve 4. mikrorayonda yerleşen Sev Məni Gül mağazasına öz minnətdarlığımızı bildirir. Onlar gül göndəriblər ki, siz gələcəksiniz bu verirsə. Elə bu gülü də Taliyə Yolları proqramı adından Arzu xanıma hədiyə veririk. Çox sağ olun, çatdırarım. Bizim sponsorumuz Nuş şirkətinə Taliyə Yolları verilişinin adından öz dərin təşəkkürümüzü bildiririk. Ne heç qap heç də? Məni görən kimi vaz atıb qaşıyım. Başkasının sevgilisi hakkında acı danışma. Geç ben senin bamboş için değil ha. Bu sahede meğer bamboşluğu lazım değil. İndi isə gəlin görək üzümüzə gələn həftə üçün ulduzlar bizə nələr vəd edirlər. Beləliklə Qoç bürcü. Adi həftə yaşayacaqsınız. Problemlərdən usanmayın. Yavaş-yavaş onları həll etməyə çalışın. Dostlarınızla görüşmək fürsəti yaranacaq. Bəhanə tapıb bu görüşdən yayınmayın. Ən uğurlu gününüz şənbədir. Buğa bürcü.
Ulduzlar sizə uğurlu həftə vəd edir. Uzaq səfərə çıxacaqsınız. Doğmalarınızla görüşəcəksiniz. Həftənin ikinci yarısı maraqlı ziyafət keçirəcəksiniz. Bu qarışıqlığın içində səhhətinizi unutmayın. Ən uğurlu gününüz çərşənbədir. Əkizlər bürcü. Hər şeydən narazı əkizlər bu həftə bir qədər hövsələli olmalıdırlar. Əgər ev işlərindən yorulmuşsunuzsa, onda dostlarınızın əhatəsində çox olun. Amma qanınız qaradırsa, öz əhvalınızı ətrafdakılara sirayət etdirməyin. Ən uğurlu gününüz cümə axşamıdır. Xərçəng bürcü. Xərçənglərə ulduzlar adi həftə vəd edir. Amma bu adiliyin içində qeyri-adi anlar axtarın. Sizi çaşdıran insanlardan bir qədər uzaq olun. Sevimli məşğuliyyətinizdən olan qonaq getməyi gələn həftəyə saxlayın. Bədxərclikdən uzaq olun. Ən uğurlu gününüz bazar ertəsidir. Şir bürcü. İşdən bir qədər uzaqlaşın. Evdəki problemlərinizi həll etməyə çalışın. Hirsinizi cilovlayıb səbrə üstünlük verin. Ən uğurlu gününüz cümədir. Qız bürcü. Yaz əhval rühəsini qəlbinizə şamil edin. Həyatınızda dəyişiklik etməyə çalışın. Mövsümə uyğun yeni libasları alın. Uğurlu gününüz çərşənbə axşamıdır. Tərəzi bürcü. Bu həftəni də xarakterinizə uyğun olaraq tarazlaşdırın. Çünki sizi müxtəlif müsbət və mənfi problemlərlə üzləşmək gözləyir. Negativ hallardan qorxmayın. Pisi görməyən yaxşının qədrini bilməz. Nikbin olmağa çalışın. Ən uğurlu gününüz cümədir. Əqrəb bürcü. Çalışın həyatınıza stabillik gətirin. Göydə uçan xəyallarınızı yerə düşürün. Reallığın axarına qoşulun. Sizə xas olan ürəyaçılıqdan ifrat dərəcədə istifadə edənlərə qarşı bir qədər sərt olun. Ən uğurlu gününüz çərşənbə axşamıdır. Ox atan bürcü. Bu həftə işə aludə olmayın. Çünki evdə sizi bir çox məişət problemləri gözləyir. Bu problemlərin də hamısını birdən həll etməyə çalışmayın. İşlərinizi sistemləşdirin. Sağlamlığınıza xələl gətirməyin. Ən uğurlu gününüz cümədir. Oğlaq bürcü. Sağlamlığınızda olan nasazlığı aradan qaldırmaq üçün ilk növbədə mənən özünüzə dəstək verin. Daha sonra həkim məsləhətini dinləyin. Ev işlərindən bir müddət aralanın. Bu işi sizin əvəzinizə edənlər tapılar. Özünüz haqda ciddi düşünün. Ən uğurlu gününüz şənbədir. Dolça bürcü. Dolçalara məsləhətim budur ki, bir qədər dincəlsinlər. İstirahət sizin birinci həkiminizdir. Büdcənizi sağa-sola xərcləməyin. Necə deyərlər, bədxərclik etməyin. Ciddi maliyyə problemləri ilə üzləşə biləcəksiniz. İstirahətinizi çox sevdiyiniz insanların əhatəsində keçirin. Onda görəcəksiniz, doğrudan da həyat çox gözəldir. Ən uğurlu gününüz bazardır. Balıqlar bürcü, yeni iş həftəsinə yeni qüvvə ilə başlayın. Sizə xas tələskənlikdən bir qədər çalışın, uzaq olun. Təmkin hamıya lazım olduğu kimi sizə də gərək olacaq. Evdəki problemlərinizi sakit, münaqişəsiz həll etməyə çalışın. Ən uğurlu gününüz şənbədir. Mən bütün bürclərdən olan insanlara müraciət etmək istəyirəm ki, çalışın bundan sonra bazarlıq edəndə Nuş firmasının məhsullarından istifadə edəsiniz. Çünki Nuş harda, keyfiyyət, ləzzət orada. Əziz tamaşaçılar, bununla da ulduzların vəd etdikləri bu qədər. Ulduzların vəd etdiklərini mən sizə çatdırdım. Lakin unutmayın ki, aydan da, ulduzdan da, günəşdən də yüksəkdə yalnız və yalnız ulu Tanrı dayanır. Qoy ulu Tanrı sizə yar olsun. Verilişimizin sonuna gəlib çatdıq. Bir bazar axşamını da beləcə yekunlaşdırdıq. Yəqin ki, maraqlı söhbətlər, şirin xatirələr sizin ürəyinizcə oldu. Qoy həyatınız boyu, ömrünüz məmnunluq içərisində keçsin. Və yenə də həmişə olduğu kimi sizə deyirəm, qoy taliyyə yolunuz açıq, bəxt ulduzunuz parlaq olsun. Əgər qismət olarsa, gələn həftənin bazar günü görüşərik inşallah.